Bura Şərrurun Tənənəm kəndidir. Təmiz havası, qədimliyi, insanların uzunömürlüyü ilə diqqət çəkən kəndin sakinlərinin məşğuliyyəti başqa kəndlərdəki kimidir. Buranın insanları da əkinçilik, maldarlıq, arıcılıq kimi kənd adamının məşğul ola biləcəyi işlərlə məşğuldur. Amma Tənənəm sakinlərinin bir məşğuliyyəti var ki, bunu hər kənddə rast gəlməzsiz. Ta qədim zamanlardan bu kənddə təbii güllərdən boyağ alırmışlar. Nə bilim zərincin kötüyündən boyağ alınmışlar. Ən təbii şeylərdən alıb nənələr yunları qoyunu qırıxar, yun darıyar, nävələr onu umaqlıyar, sarıyar və xalça toxuyardılar. Xalçaçılıq sənəti bu gündə Tənənəmdə nənələrimizin əlinin sığallığı, ürəyinin istisi ilə yaşadılır. Bu sənət Tənənəmlilərə ata-babadan qalib. Tənənəm hər yerdə xalçası ilə tanınır. Tənənəmin alçası çox məşhurdur xalçası. Bədnəzərdən saxlasın. Güllər qızın xalçası. İndi burda xüsusilə payız qış aylarında evlərdə xana qurulur, xalça toxunur, qızlara cəhiz hazırlanır. Burda toxunan xalça üçün lazım olan ip, boya əriş təbii yolla hazırlanır. Uşaqlıqdan bu xalçaçılıqla məşğul olmuşam. Yəni nənəmdən götürdüyüm bir sənətdir. Yəni buna yunun özümüz, nənəmiz, anamız ayırıb, boyuyub, yəni cəhirdə ayırıb, daraqda darayıb, bundan hamısını özümüz boyamağını, özümüz almışıq oyaqan alıb özümüz nanamız yana anamız toxuyub biz də nanamızın anamızın yanında oturub toxuyub bu vaxta kimi öyrənmişik. Yanı bu adət anana davam eləyir. Kəndin xalçaçıları deyirlər ki, xalça toxumaq onu kiməsə öyrətmək zaman alan və diqqət tələb edən işdir. Balaca bir xalça, yəni 25 gün, belə də yə 20 gün, yəni davamlı üstündə otursan 1 ay. O baxır böklər hama, hə, yəni Əgər diqqət verən sənatsıcı diqqəti ora cəlb eləyəsən, ilmələr zərifdir, ilmaları yana yəni götürməyi var. Uşaqdır bəli öyrədirsən, uşağa diqqətlə öyrətməsən, uşaq onu götürməqlidir. Ona görə də biraz zaman tələb eləyir. Tənənəmin bu günə kimi qorunan adətlərindən biri də odur ki, burada hər gün təndir çörəyi bişirilir. Bu kətta demək olar ki, əvvəllər dedə-babadan tandır saxlırdılar hər gün deyək ki isti isti çörək yapırdılar. Haman adət anana hal-hazırda bu kənddə inkişaf eləyir. Qeyd edək ki Naxçıvanın ən qədim yaşayış məskənlərindən sayılan bu kənd dəniz səviyyəsindən 1500 metr yüksəklikdə yerləşir. Ceyhun Məmmədov, Əli Xudiyev, Orxan Aslan, Apa TV